Davam Ümum Respublika Gənclər Hərəkatı ermənilərin Qarabağ meşələrini yandırması ilə ekoloji terror törətməsi faktlarını beynəlxalq ictimaiyyətin diqqətinə çatdırmaq məqsədi ilə kampaniya başladı. Bu prosesdə hər bir sosial şəbəkə istifadəçisi də iştirak edə bilər. Ermənilər işğal etdikləri əraziləri Azərbaycana təhvil verərkən ekologiyaya, bölgənin flora və faunasına böyük ziyan vurur. Düşmən meşələri yandırır, ağacları kəsir, evlərə od vurur. Davam Ümum Respublika Gənclər Hərəkatı məhz düşmənin bu addımlarını beynəlxalq ictimaiyyətin diqqətinə çatdırmaq məqsədi ilə Birləşmiş Millətlər Təşkilatı, Avropa Parlamentinin Yaşlılar Azad Avropa Birliyi fraksiyası, bu fraksiyada təmsil olunan 15 üzv ölkənin lokal partiyalarına real vəziyyəti əks etdirən məktub və xüsusi dizaynda hazırlanan təqdimatlar göndərəcək. Facebook, Twitter və Instagram sosial şəbəkə platformalarından biz bir kampaniyaya başlamışıq. Mən buradan bu tribunadan istifadə edərək Azərbaycan ictimaiyyətinə və Azərbaycan gəncliyinə üzümü tutub demək istəyirəm ki, sizdən xahiş edirəm Gəncə və Bərdə terrorunda olduğu kimi yenidən sosial şəbəkələrdə aktiv vətəndaşlıq mövqeyinizi ortaya qoyasınız və Stop Armenian Ecoterrorism adlı həştəqdə müxtəlif paylaşımlar edəsiniz. Mən özü olduğum Forbes cəmiyyətinə, eləcə də One Young World cəmiyyətinə, bu həmçinin Global Good Fund cəmiyyətində bu məlumatları paylaşaraq, eləcə də bu təqdimatları paylaşaraq, bu şəkilləri paylaşaraq ermənilərin əsil üzünü onların görməsi üçün şərait yaradacağım. Bu kampaniya nəzdində biz yəni ümid edirik ki, bir daha dünya sübut edəcək ki, ermənilər necə bizlərə qarşı bu terroru təşkil edirlər. Biz də Stop Armenian Ecoterrorism həştəqi ilə paylaşımlar edərək sosial media istifadəçilərinin, beynəlxalq təşkilat və media quruluşlarının diqqətini erməni vandalizminə çəkə bilərik. Şəlalə Ağaşirinova, Büfət Məmmədov, ATV Xəbər.